cihaz bədənə yerləşdirilərək koronavirusu aşkar edir. ABŞ ordusunun pandemiyaya qarşı tədqiqat və inkişaf mərkəzi DARPA tərəfindən hazırlanmış yeni cihaz təqdim edilib. Unikalor xəbər verir ki, Pentagonun nəzdində elmi araşdırmalar aparan alimlər insan bədənində koronavirusu aşkarlayan mikroçip hazırlayıblar. Belə ki, dərinin altında yerləşdirilmiş və erkən xəbərdarlıq sistemi olaraq işləyən çip koronavirus bədənə daxil olduqda simptomlar görünməzdən əvvəl virusu aşkar edir. Sabiq rəis Eldar Mahmudovun qızını məhkəməyə verdi. Daşınmaz Əmlakın Dövlət Rəyisləri Xidmətinin sabiq rəisi Arif Qaraşov yenidən sabiq MTN rəhbəri Eldar Mahmudovun qızını məhkəməyə verib. Unikalorqun əldə etdiyi məlumata görə Arif Qaraşov, Kaspian Servis MMC və Mahmudova Nərgiz Eldar qızı barədə Yasamal rayon məhkəməsinə iddia ərizəsi verərək göstərib ki, bağlanan alqı-satqın müqaviləsi etibarsız hesab edilsin, çıxarış ləğv olunsun və mənzillər boşaldılaraq təhvil verilsin. Aprelin 15-də Yasamal rayon məhkəməsində hakim Fərid Əyubovun sədrliyi ilə məhkəmə prosesinin hazırlıq iclası keçiriləcək. Qeyd edək ki, Arif Qaraşov keçən il eyni səbəbə görə məhkəməyə müraciət etmişdir.